İnsanların sevgisini qazanmağa çalışma. Çünki onların qəlbi dəyişkəndir. Bugün səni sevər, sabah isə sənə nifrət edə bilərlər. Sən çalış, insanların Rəbbi səni sevsin. Əgər o səni sevsə, insanlara da sevdirər. İnsanların hamısı haram işlər görsə belə, haram öz haramlığında qalır. Sən öz əqidəndə sabit qal. Heç kəsə fikir vermə. Çünki sən tək başına hesaba çəkiləcəksən. Odur ki, öz istədiyin kimi yox, sənə əmr olunduğu kimi Allaha ibadət et. Qəlbində Allahdan başqa heç kəsin bilməyəcəyi gizli bir yer olsun. Xəlvətdə edilən günahlar həlak edici olduğu kimi, xəlvətdə edilən yaxşı əməllər də xilas edicidir. Allah ağac altında Muhammed sallallahu aleyhi və səlləmə beyət edən möminlərdən razı qalmışdır. Odur ki, atəş fəşanlı yığıncaqlara aludə olma. Bil ki, tarixin ən əzəmətli yığıncağı ağac altında olmuşdur.